Gürcüstana həddini bildirmək lazımdır. Deputatdan sərt çağırış. İqtisadiyyatı Azərbaycanın hesabına sabit qalan bir ölkəyə yerini göstərməliyik. Bu fikirləri açıqlamasında Gürcüstanda son günlər ermənilər tərəfindən Azərbaycan əleyhinə aksiyaların keçirilməsi və Gürcü polisinin azərbaycanlılara qarşı repressiv addımlar atmasına münasibət bildirən Milli Məclisin deputatı Araz Əlzadə deyib. Başa çatmaqda olan həftə ərzində diqqəti cəlb edən əsas hadisələr sırasında Gürcüstanın Azərbaycanla strateji tərəfdaşlığının ruhuna zidd davranışları da var. O çərçivədə ermənilərin qondarma soyqırma günündə Azərbaycan və Türkiyə əleyhinə davamlı aksiyalar keçirmələri, həmin tədbirlərdə Dağlıq Qarabağ separatçılarının bayrağının qaldırılması xüsusi qeyd olunmalıdır. Bu azmış kimi 2 gün əvvəl Gürcüstan polisi heç bir səbəb olmadan 3 Azərbaycanlını Marunayel rayonu Təkəli kənd sakinləri Musa Namazov, Namaz Namazov və Elçin Aslanovu saxlayıblar. Onlar milli zəmində təhqir edildikdən sonra bölməyə aparılıb. Daha sonra isə onlar barəsində polisə müqavimət göstərmək ittihamı ilə cinayət işi açıblar. Göründüyü kimi bu ilin yanvarında erməni terrorçusuna ucaldılmış abidənin açılışından keçən müddətdə Gürcüstan Azərbaycanla münasibətlərdə yol verdiyi yanlışlıqları aradan qaldırmaq əvəzinə münasibətləri gərginləşdirən addımlarını davam etdirməkdədir. Özünü Azərbaycanla tərəfdaş deyil, işğalçı Ermənistanla müttəfiq kimi aparan Gürcüstanın bu davranışlarını deputat Araz Əlizadə rəsmi Tiflisə qarşı sərt addımlar atmağa çağırıb. Bu halların bir neçə dəfə təkrarlanması da göstərir ki, Azərbaycan Gürcüstanın bu addımlarına sərt cavab verməlidir. Əks halda onlar da irəli getməyə cəhd göstərəcəklər. Hər şeyi qoyuram kənara, Gürcüstan iqtisadiyyatı Azərbaycanın investisiyalarının, Azərbaycanın enerjisi və nəqliyyat layihələrinin tranzit ödəmələrinin hesabına sabit qala bilir. Azərbaycan o nəfəsliyi bağlarsa Gürcüstan hansı vəziyyətə düşəcəyi məlumdur. Hesab edirəm ki, Gürcüstana qəti şəkildə həddini bildirmək lazımdır. Mövcudluğu həm də Azərbaycandan asılı olan ölkəyə yerini göstərməliyik.